Samur Yalama Milli Parkında tək ipək sarıyan böcək yayılıb, bu barədə söz gedən bölgənin sakinləri həyəcan təbrik alır. Narazı vətəndaşların sözlərinə görə təxminən 50 hektar ərazidəki ağaclarda yarpaqlar demək olar ki, qalmayıb, bəzi ağaclar isə quruyub. Rusiyanın bu yaxınlarda helikopterlər vasitəsilə sərhəd boyu ərazilərdəki meşəyə dərman səbti ilə bağlı da məlumatlar var. Keçən ildə bu böcəklər var idi, ancaq çox az idi. Təcili tədbir görmək lazımdır, əks halda daha çox əraziyə yayıla bilər deyə vətəndaşlar etiraz edir. Məsələ ilə bağlı aidiyyatı qurum və şəxslərin mövqeyini işıqlandırmağa hazırıq və ümid edirik ki, problem tezliklə daha geniş vüsət almadan öz həllini tapacaq.